Evdə sənətimi sevirlər. Qaynanam əvvəl Ceyhuna deyirmiş ki, get bacısını al, amma iradəni alma. O qız səhnənin tozunu udub, özünü bədbəxt etmə. Deyir ki, qorxdum, inanmırdım ki, belə gəlin gələcək. Bu sözləri müğənni İradə İbrahimova söhbət var verilişində deyib. Qaynanasından danışan sənətçi etiraflar edib. O bildirib ki, qaynanası oğlunun onunla ailə qurmasına qarşı olub. İndi fikri tamamilə dəyişib, çünki ailəyə uyğunlaşmağa çalışıram. Kimin üçünsə gülüş gələ bilər, amma qaynatamın çayı bitəndə tez durub yeniləyirdim. Anamı izləmişəm, örnək götürmüşəm, çox böyük fədakarlıqlar etdim. İndiyə kimi başıma and içirlər. Bəzən bunu maddiyyata bağlayırlar. Elə deyil, mən Ceyhunun özünü sevdim və 6 ildən sonra ailə qurduq. Ceyhun mənim burada qoyub getdiyim maşınımı 35 yaşımda oğlumu dünyaya gətirəndə mənə hədiyə etdi. Heç vaxt istəməmişdim. Neçə il sonra çalışıb vuruşdu və aldı. Mən yuva qurmaq, sevdiyim insanla bir olmaq istədim və getdim. Qeyd edək ki, Türkiyə vətəndaşı Ceyhun İzərlə ailəli olan İradənin iki övladı var.